sebebi biz parmaqlarımızı tanımalıyıq. Və biz iki üsul mental növü var. Biz əsas Türk növünə keçəcəyik. Yapon üsulu da var, ama bunun elimizdeki baş parmak 5 sayılır. 1, 2, 3, 4. Deməli, elimizde 9 parmak var. Bir elimizde 9 parmak var. Bizim sol elimiz ise onluqlardır. Onluqda baş parmağımız 50. 1, 2, 3, 4. 4 parmağımızın qalanları ise onluq kimi hesab olunur. Deməli, 10, 20, 30, 40. 50, 60, 70, 80, 90. Deməli, bizim 90 sağ elimizde ise 90 parmaq sayılır. Deməli, gəlin hesablayaq balalar. Birinci, deyək ki, 2 üstə gəl 2. 2 üstə gəl 2. Düzdür, 4 edir. Bizim başqa sağ elimizdeki parmaqlardan başqa bizim qardaş parmaqlarımız da olunacaq. Yüzlüklər isə bizim yalnız ağlımızda olacaq. Hər yüzlük gəldikcə biz onu başımıza ötürəcəyik. Yəni 100, 200, 300 bunlar gələndə bizim başımızda saxlayacaq onları. 2-nin üstünə 2 gələ bilirik. Amma 2-nin üstünə 3 gələ bilmirik. Düzdür? Buna görə bizim qardaş parmaqlarımız köməyə gələcək. Bunu isə sonraki dərslərimizdə sizə başa salacağım ki, onları yaxşı mənimsəyə biləsiniz. Hamısını bir yerdə keçsəm, onları mənimsəyə bilməyəcəksiniz. Gəlindi, başa salaq. 2-nin üstünə 2 gəldik, elədi 4. Düzdür. 1-in üstünə 3 gəldik, elədi 4. 4-ün üstünə 1 gəlmək üçün bizim bir parmağımız yoxdur. Düzdür, 5 eləyə bilmirik. Ona görə də biz 4-ü qatlayacaq, 5-i açacaq. Bu dərsi ətraflı keçmək üçün gələn dərsdə keçəcəm. Çünki qardaş dərslər sonraki dərslərdə olur. Çıxması da həmçinin. 4, çıx 1, 3. 4, çıx 3, 1. Bunların çıxması da çox asandır. Amma sol əlimizdə isə bizim onluqlar olduğuna görə burada məsələn 10 üstə gəl 10 20 düzdür 20 üstə gəl 10 30 30 üstə gəl 10 40 Gəlin hesablayaq görək. Birinci kimdən başlayaq? Parmaqlar, əsas parmaqları tanımaq lazımdır. Mənə deyə bilərsiniz, barmaqlarda hansıları tanıdıq. Deməli, bizim baş barmağımız oldu 5, sonraki barmaqlarımız oldu qalan rəqəmlər. 1, 2, 3, 4. Bir əlimizdə 9 dənə barmağımız var. Birinci soruşaq, kimdən soruşaq? Kim istəyir cavab vermək? Görə barmaqları, əsas barmaqları tanıya bildik. Əl qaldıra bilərsiniz. Əl qaldırma işarəsi var orada. Birinci istəyir, kim istəyirsə, ondan başlayaq. Mən başlayaq. Burada Əsəd yazılan kimdir? İki dənə qızımız var, gözəl qızımız. Deməli, sənin adın nədir, gözəl? Lanə. Gözəl adımlar. Gəl birinci sənin barmaqlarını deməli tanıyaq. Sən sağ əlvi göstər mənə. Ha, mənim. Ha, sağ ol. Sağ əlini. Sağ əlini göstər. İndi mənə orada 5-i göstər. Burada var. Aha. Nə oldu lan? Stint. Mən gedirəm,
3, çıx, 1, 2, sağ ol. Deməli, 2 tut əlində, əsas barmağında, bax, başında hesablama. Əsas əlləri, əsas əldə hesablamaq lazımdır. 2, çıx, 1. 2, çıx, 1, sağ ol, 1. 3, çıx, 2. 1. Sağ ol. Deməli, 1, üstə gəl, 2. 3. Aferin. Mən de görüm indi. 0, üstə gəl, 2. 2. Aferin. Deməli, əlində aç. Bax, sən əlində, mütləq əlində göstərməlisən. Çünki əldə göstərməsə, o başda, başda hesablamış kimi sayılır da. Yəni, özün başında hesablayır deyirsən. Mütləq əldə göstərmək lazımdır ki... onu tez qavraya biləsin. Əsas barmaqları tanımaq lazımdır ki, tez qavraya biləsin. Deməli, 3, 0, 1. 2. Aferin. Yanındakı bacındır. Bəli. Ona keçək. Gözəlim, sənin adın nədir? Gülay. Gözəl. Bu mən sənə deyim, parmaqlarını bir-bir mənə göstər görüm, sənin baş parmağın neçədir? 5. Aferin. Və sonraki parmaqlar necə sayılır? 6, 7, 8, 9. Deməli, bizim bir əlimizdə neçə parmaq oldu? 9. Aferin. Üç, misal kimi deyək indi, 2-nin üzərinə 2 gələr. Hacıda. 5. 5-i elə yox. Gözəlim, elə göstərməyək də. 5-i belə göstərməyək. Düzdür. Baş parmağımız nə idi bizim? 5. 2, çıx, 2. 2-ni tut. Gözəlim, 2 tut, 2. Aferin. İndi 2-dən 2-ni çıx. Yəni, 2-dən 2-ni çıx, 0. Deməli, 2 parmağın ikisini də tez qatlayırıq. Yəni, yumruq olur, bu demək sıfırdır. 2, üstə gəl 1. Əlimizdə göstərək. 2. 5-i qatda. Qızım, 5-i qatda. Ay, sağ ol. 2-nin üzərinə 1 gələk. Yox, 5-i at. 2, üstünə 1 gələk. Aferin, aferin. Üç, həmin rəqəmdən çıxaq 2-ni. 2-ni. Sağ ol. 1-in üstünə 1 gələk. Sağ ol. Sağlaşıq bunları əldə hesablayaq ki, barmaqlarımızı tanıyaq. Əsas barmaqları tanımaq lazımdır ki, hesablayanda sonra çaşmayaq. Çünki bizim yadımızda qalan rəqəmlər elədir ki, biz buna 6 demirdik, yaxı. Buna 5 demirdik. Ona görə də əsas olur ki, barmaqları tanıyaq. İndi keçid edək. Kim istəyir? Kimə sual verim? Elnur yazılan. Kızım. Sana vermek isteyeyim. Ne gözəlim? Bəli. Ay, sağ ol. Sen indi parmaqları tanıdın sən? Deməli, sən indi mənə sağ əlimi göstər. Kaldı. Aferin. Senin bu elinde bana 5'i göster. Sağ elinde. Sağ elinde 5'i göster. 5 rəqəmini göster. Deməli bak. Sağ elimizde 5'i göstereyim. Deməli bizim baş parmağımız ne oldu? 5. Düz elimizde baş parmağımız 5'dir. Aferin. Sonraki rəqəmlər necədir? Ay görə. 1, 5, 5. 5-dən sonra say. Aç parmaqlarını bir-bir.
6 8 9 Ne sabır mı alınmıyor bu sabarında? 9 Aferin. Demeli bizim sabarımızda 9 parmak var. Yalnız teçlikler. 9 Rəqəmlərimiz sağ əlimizdədir və onun təkliklərdir. Gəl, sənə edə misal deyək. İkinin üstünə iki gəl, barmaqlarından, yalnız barmaqlarından. Bax, üçün də hesab olmaq. Əlimlə göstər. İkini at, sağ əlimdə. İkini at. Bayaq göstərirdin ha, əlim. Ha, sağ ol. Öndə, üçünü, həmin rəqəmin üzərinə iki gəl. İndi 4-dən 3-ü çıx görüm. Bərin. 1-in üzərinə 2 gəl. 1-dən 3-dən əlində hesabla gözəm. Yalnız əlində. Biri tut mənim. Sən biri tut birinci. Aha, üzərinə ikini at. Neçə elədi? Ay, sağ ol. Üç tutu. Üçdən üç tutu. Neçə elədi? Bir. Üzdü. Üçdən iki çıx gedim. Üç. Sağ ikini. Neçə elədi? Bir. Bir. Üzdü. Nədə görüm, sıfır. Üçdə gəl, iki. Əlində, yalnız əlində. Əlində, barmaqları tanımaq lazımdır. Deməli, sənin baş barmağın neçə oldu? Beş. Aferin. Aferin sənə. Tez götürdüm. İndi keçid eləyək kimə? Güllü yazılan. Səsi atırsan, xahiş edirəm. Salam, balam. Salam. Sən barmaqlarını tanıdın? Hı-hı. Deməli, bizim sağlarımız. Sağ əlimiz nədir? Sağ əlimiz, bu əlimiz. Aha, sağ əlimiz. Birdən beşə qədər. Yox, sağ əlimiz yalnız təkliklərdir, düzdür? Təkliklərdir. Bizim baş barmağımız neçədir? Beş. Aferin, sonraki rəqəmlər? Bir, iki, üç, dört. Deməli, bizim sağ əlimizdə neçə barmaq oldu? 5 Yox, bir də sayaq. 5 Təkə 5 6 8 9 Deməli, bizim sağ əlimizdə 9 barmağımız var. Amma biz necə tanıyırdıq? Əvvəllər biz bir əlimizi 5 barmaq kimi tanıyırdıq. Gözünüz bilirdik ki, bizim bir əlimizdə 5 barmağımız var. Amma mentalda belə deyil. Deməli, bizim bir əlimizdə, sağ əlimizdə 9 barmağımız var. 5, 6, 7, 8, 9. Üzü. Sənə misal deyək. 2-nin üzərinə 2 gəl. 4. Yalnız əlində bax. 2-ni tut. Üzərinə 2 gəl. 4. Aferin. 2-dən 1 çıx. 1. 3 üstə gəl. 1 4 3 Baş barmağı açmırsan. Baş barmaq 5-dir. Bunu 5-i açmırsan. Hələ ki o 5 səviyyəsinə çatmamışıq ki, o misalı deyim, yəni desəm deməli 4-dən 3 çıxanda 1 Aferin. 0-ın üstünə 3 gəl. 3 Aferin. Sənə soruşum, bəs bizim sol əlimiz nə oldu?
9. Yox, sol əlimiz. Biz sağ əlimiz, sağ əlimiz oldu təkliklər. Bəs sol əlimiz nə oldu? Onluqlar. Üzdü, onluqlar. Deməli, bizim baş barmağımız nə oldu? 50. 50. Yox, sol əlimizdəkilər onluqlardır. Bax, sol əlimizdəkilər onluqlardır. Yalnız sağ əlimizdəkilər təkliklərdir. Deməli, sol əlimizdə 50, 60, 70, 80, 90. Sol əlimizdə 90 dənə barmaq var. Bildin? Biz necə tanıyırdıq əlimizi? Fərqi yox idi. Sol, sağ. Hamısında 5 barmağımız var idi və ikisini bir yerdə qoyurduq, 10 barmaq eləyirdi. Amma mentalda belə deyil. Mentalda sol əlimizdə 90 barmaq, sağ əlimizdə isə 9 barmaq var. Yüzdüklər isə bizim başımızdadır. Bildin? İndi mənə əlini göstər. Sol, 60. 80 ilə onu. 80 ilə nə? 80. 80-i göstər. Bu. 50-ni də at da. Əlini də at, 80 olsun. Birin qatdan. Bir barmağını qatdan. Sol, onda oldu 80. 90-ı göstər. Yox, bu oldu yenə 80. Sağ ol, indi 90-dır. Bildin? İnşallah gələn dərslərdə hamısını bir-bir keçirdim. Yaxşı qavrayacaqsınız bunu. Əllə işlədikcə, işlədikcə öyrənir adam. İndi keçək kimə? Əl qaldıran bir dənə balamız var. Rəşad yazılan. Rəşad yazılan əl qaldırmışdı bu ayaqları. Müəllim, mən çıxan çox qaşılacaq. Sağ ol. Aha, yaxşı. Bizim burada Rəşad yazılan balığı əl qaldırmışdı, o istəmədi. Qədirli Ümid, Ümid yazılıb deyilsin, onda Qədirli Azad yazılıb. Əl qaldırıb, onu bir dənə dinləyək. Səsini açsın, balam. Salam, məlmə. Salam, balam, salam. Sənə indi gəl suallar verirsən, əllərini tanıdın? Bəli. Sən mənə göstər indi sağ əlini. Aferin. Sağ əlindəki boş barmaq nə oldu? 5. Göstər, əlində göstər. Əlinlə göstər. Sağ əlindəki 5-i göstər. Aferin. Çünki əldə işləməyi bacarmaq lazımdır. Əldə işləməsə bilməyəcək. Deməli, sonrakı rəqəmləri say mənə. 6, 7, 8, 9. Deməli, bizim sağ əlimizdə neçə barmaq oldu? 9. Aferin. İndi, biz, bizim sol əlimizdə neçə barmaq var idi? Tanıdın barmaqları sol əlimi? Sol əlimizdə. Sol əlimi göstərin. Aferin, solu. O sağdır, solu göstərin. 90-ı göstər. Aferin, aferin. 50-ni göstər mənə. Yuxarı qaldır, görünmür. Aha, düzdü. Bəs 70? 50-ni açsaq. 50-ni açsaq ki, 70 olsun. Aha, doğrudur. İndi bizə sağ əlində, gəl sənə misal deyim. 4-dən 4-ü tut sol əlində. Sağ əlində 4-ü tut sağ əlində. Aferin. 4-dən çıxaq 3-ü. 1. Aferin. 2-nin üzərinə 2 gələk. Nədir? 4. 4.
Aferin. Dörtten çıxaq içi. Bir. Aferin. Üçün üzerine bir gələk. Dört. Aferin. Bəs sıfırın üzerine bir gələk. Bir. Aferin. Bildin mi? Sən əllərini tanıdın? Bəli. Aferin, aferin. İndi kim istəyir cavab vermək? Azad yazılan. Aha. Adın nədir gözəlim? Aferin. Sən əllərini tanıdın mələk? Deməli, bizim sağ əlimiz nə oldu? Tək. Sağ əlimiz təkliklə və sol əlimiz? Onluq. Aferin. Sən mənə sağ əlində 5-i göstər. 5-6-7 Aferin. 6-nı göstər. Biraz kameraya irəliyə çəkərsən əlini görüm. Ay, sağ ol. 7 8 5 9 Deməli bizim sağ əlimizdə neçə barmaq oldu? 9 9 Doğrudur. Sən indi 4-ü göstər mənə. 4-dən 1-i çıxaq. 3 Necə? Aferin. 3-dən 2-ni çıxaq. 1 Aferin. 1-in üzərinə 1 gələk. 2 Əlində. Əlində göstərək ki. Göstərək əlimizdə. Aferin. Aferin sənə. Sən tanıdın sol əlini? Sol əlində. Əlini göstər mənə. Sağ ol. 5-60 Aferin. 70 80 90 Deməli, bizim sol əlimizdə neçə barmaq oldu? 10 Aferin, aferin sənə. Bu qədər görə kim istəyir? Burada su yazılan qaldırıb. Gözəl qızımız var bir dənə. Salam, salam gözəlim, salam. Sən tanıdın barmaqlarını? Bəli. Sənin üzün görünmür, yəni əllərin görünmür. Kameranı göstərək. Aha. Sən indi mənə sağ əlini göstər. Aferin. Sağ əlindəki baş barmaq neçə oldu? Baş barmaq 5. Aferin. Sonrakı barmaqlar neçə sayılır? 4 6 4 3 2 Yox, arxaya yox. Gözəlim, arxaya yox. Deməli 6 7 8 9 Deməli bizim sağ əlimizdə 9 barmağımız var. Bir də sayaq. Gözəlim, bir də tut əlini. Deməli 5 6 7 8 9 Aferin, aferin. Bəs sənin sol əlin neçə oldu? Sol əlin neçə? 50, 60, 70, 80, 90. Sol, aferin. Gəl, indi sənə sağ əlində misirlar deyək. Sən mənə de görüm. 2, üstə gəl 2. 4. Yox. Sən birinci 2-ni tut. 2. Sağ ol. Sonra üstünə 2 gəl. Aferin. Biz de yalnız əlimizdə göstərməliyik. Yəni başımızda hesablamayaq da. Əlimizdə tanıyaq ki, barmaqlarımızı tanıyaq, sonra çaşmayaq da. 4, 0, 3.
Aferin. Bir, üste gel üç. Dört. Aferin. Dört, sıf, iki. İki. Aferin, aferin sana. Sen tanıdın mı parmaklarını? Bəli. Tez-tez yani meşgul olunsa, evde de tez-tez parmaklar üzerinde meşgul olunsa artık onu öğrenmiş olacak. Yani sonraki misallarda taşmayacak. Mesela ben diyeceğim 4 üstte gel 1. Bizim 4 parmağımız var. Ama biri gelebilir ya. Ona göre de biz 4'ü tez tartlayacak ve 5 yazacak. O sonraki derslerdir. Yani 4'ün kardeşliğindadır. 4 üstte gel 1. Onlar 4 ile 1 kardeşti. 1 ile 4 kardeşti. 4 ile de 1 kardeşti. Yani biri gelende, üstte gelende gelir, sanda ise gelir. Yani onları da ben size başa salacağım. İnşallah çaşmayacaksınız. Esas elleri tanımak lazımdır ki, misalları etdiksen artık elleri tanıyan da çaşmayacak da. Çok oldu. Aferin sana. Kim cevap vermek istiyor? Sonra. Salam bir daha mı? Salam, salam güzelim. Sen ellerini tanıdın, esas elleri tanımak. Demeli bizim sağ elimiz neydi? 5. Sağ elimiz demeli təklikler. Təklikler. Sağ elimiz olurlar. Aferin. Demeli parmakları bir de sayaq. Sağ elimizde 5, 6, 7, 8, 9. Sol elimiz necə? Sol elimizde baş parmak 50, 60, 70, 80, 90. Aferin. İndi biz sağ elimizde misallar edək. 3'den, 3'ün üzerine bir gələk. 4'den 2 tutar. 2. Aferin. 2'nin üzerine 1. 3. 3'den 3 çıksa. 0'ın üzerine 3 gelir. 3. Aha, doğrudur. Çok sağ ol, güzelim. Sonra kim cevap vermek istiyor? Xadice yazılan. Sen cevap vermedin mi? Mehmure. Mehmure, el kaldırıp yazılan, Mehmure yazılan. Sesin kısın güzelim. Salam güzelim. Zeynep. Ne güzel adın var senin Zeynep. Sen ellerini tanıdın? Bəli. Aferin. Sen bana sağ elini kısın. Sağ elimde ne kadar? 9. Ay sağ ol. Parmağımız neydi? 5. Sonraki rəqəmlər? 6, 7, 8, 9. 9. Deməli bizim sağ elimizde 9 parmaq var, düzdü? Bəli. Biz bizim sol elimiz neydi? Teşekkürler. Sol elimiz onluqlar idi, düzdür? Aha, sol elini, sol elini göster. Aferin. Sol elinde indi mənə əllini göster. Sonraki rəqəmlər. 50, sonra? 70, 80, 90. Deməli, bizim sol elimizde neçə bulmağımız oldu? 90. Yüzdüklər isə bizim başımızdadır, düzdür? Bəli. Yuxarı rəqəmlər artıq 100'ə çatdıqsa bizim başımıza göndəriləcək. Onları biz başımızda saxlamalıyıq. Misalları daha sonra həll etməyə bacaracağıq. Deməli, indi sən sağ əlində göstər mənə görüm 4'ü. 5'i göstər. Aferin, 3'ü göstər. 8'i göster. Ay, sağ ol. 3'den 2 çıx. 1.
Aferin. 3'ün üzerine 2, 1 gel. 4. 4'ten 4 sık. 0. Aferin. 2'nin üzerine 2 gel. 4. 4. Aferin sənə. İndi mən gələn dərslərdə keçəcəm qardaşlıqları. Yəni sonra 5-i aça biləcəyik də biz. Qardaşlığı keçməsək biz 5-i aça bilmirik. Yəni 4-ün üzərinə 1 gələ bilmirik. Çünki 4 bizim 9 barmağımız olduğunu 4 tutmuşuq. Üzərinə 1 gələ bilmirik, düzdür? Bəli. Biz qardaş barmaqlara müraciət edəcəyik. 4-ü tez bağlayıb 5-i açacaq. Və yaxud da 5, 0, 4 deyəndə 5-i bağlayıb 1-i açacaq ki, bu da gələn dərslərdə başa salacağım ki, bir-birinin üzərinə gəldikdə başa düşmək olmur da, bir-bir qarışdırır uşaqlar, tez qarışdırır onu. Çox sağ ol, gözəlim. Sonra kim cavab vermək istəyir? Burada Rəşad yazılan əl qaldırıb. Salam, balam. Görüntünü açaq. Çünki görüntü olmadı, parmaqları görə bilmirəm. Salam. Salam. Parmaqları tanıdıq biz? Bəli. Bizim sağ əlimiz nə oldu? Sağ əlimiz məlim təkliklər, sol əlimiz olduqlar. Aferin. Deməli, sağ əlimizdə baş parmağımız bizim nədir? 5. 5. Sonrakı rəqəmlər? 6, 7, 8, 9. Deməli, bizim sağ əlimizdə 9 barmaq var. Və sol əlimizdə? Müəllim, 50, 60, 70, 80, 90. Yüzlüklər hardadır? Beynimizdə hesablayırıq. Aferin. Deməli, mənə 5-i göstər. 6. Səkinci göstər. Yavaş-yavaş əllə işlədiyicəm, barmaqları da artıq tuta biləcəyik də, yəni səkizi açmaq istəyəndə artıq rahatlıq da aça biləcəyik. İndi bizdən dörddən çıxaq ikini. İki. Aferin. İkinin üzərinə iki gələk. Dörd. Üçdən çıxaq üçü. Sıfır. Üçün üzərinə bir gələk. Üçün üzərinə bir gələk. Neçə elədi? Dörd. Aferin. Başa düşdün indi sən? Yəni tanıdın mı? Gözəl, çox gözəl. Sonra kim var burada cavab vermək istəyən? Görək, kimlər var burada? Deyəsən, hər kəs cavab verib. Burada pənah var yazılan. Onu da dindirək. Görüntü ilə səsi açıq olan. Pənah yazılan. Deyəsən, cavab vermək istəmədi. Olsun. Sonra kim cavab vermək istəyir? Nadilə yazılan. Yəqin cavab vermək istəyir. Aha. İndi bizə sonra lazım olacaq APAT proqramı. Onu inşallah yükləyərik. Telefonda işləmək olur onu. APAT proqramı ilə orada rəqəmləri toplayıb, tez-tez toplayıb çıxmaq olur. Əlimiz öyrəşənə qədər, yəni həmin proqram vasitəsilə atacağım onun şəklini də qurba, inşallah onu da yükləyərik. ABAKUS-un vasitəsilə tez-tez tez-tez hesablamaq olur. Yəni, onun sayəsində barmaqları da tanıya biləcək, hesablamağı da yaxşı biləcək.
İndi kimin mənə sualı var görüm? Siz nəsə ətraflı öyrənmək istəyir məndən? Səsə atsa? Bəli məndən. Mən də təkcə sual verim. Bəli olar gözəlim. Olar. Nəsə soruşmaq istəyirsən yoxsa mən səndən soruşum? Siz məndən soruşun. Aha, yaxşı. İndi sən mənə də görüm, gözəlim. Bizim sol əlimiz nə oldu? Onluq. Ay, sağ ol. Sol əlini göstər mənə. Sol əlini, gözəlim. Aferin. Sənin baş parmağın nə oldu? 5. Yox, sol əlimizin baş parmaq nə oldu? Sol əlimizin. Aferin. Əlini göstər sol əlində. Bu, bu. Aferin. 60'ı göstər. Aferin. 70. Aferin. 80. Aferin sənə. Bəs bizim sağ əlimiz nə oldu? Sağ əlimiz nə oldu? Aferin. Təkliklərdə baş parmağımız nədir? 5. Ay, sağ ol. 5-i göstər mənə sağ olumda. Aha, doğrudur. 6-nı? 7, 8, 9. Deməli, bizim sağ əlimizdə neçə barmaq oldu? 9. Aferin sənə. 2-nin üzərinə 2 gəl. Barmaqlarla hesablayaq əldə. Yalnız əldə. Başda hesablamayaq. 4. Aferin. 4-dən 3 çıxaq. 1. 1-i göstər. Ekranda göstər mənə. Aferin. 1-in üzərinə 3 gələk. 4-dən 4-ü çıxaq. 4. 0. Aferin sənə. Çox güzel. Hamısını bildin. Aferin sənə. Kim başqa nəsə soruşmaq istəyir məndən? Bəlkə birinizə sualı var. Nəsə istəyir soruşmaq. Buyurub soruşa bilər məndən. Buyur gözəlim. Soruş. Əsəd yazılı. Siz məndən soruşun. Soruşum sizdən. Soruşum gözəlim. Aha, yaxşı. Hələ. Sən tanıdın da parmaqlarını küçüzü gözəlim. Bir də sayaq. Bizim sol əlimiz nə oldu? Birinci soldan başlayaq. Gəl, solu. Solu göstərək. Ay, sağ ol. Sol əlimizdə baş parmağımız nə oldu? Sol əlimizdə baş parmağımız neçə oldu? 5. 50. Sol əlimizdəki onluqlardır. Düzdür, gözəlim. Sol əlimizdə onluqlardır. Deməli, bizim sol əlimizdəki baş parmağımız 5 oldu. Baş parmağı göstər, yalnız belə. Bax, belə açaq. 4 dənəni qatda, 4-ü qatda, 5. Deməli, bizim sol əlimizdəki baş parmaq 50-dir. Düzdür. 50-dən sonra sayaq. Açaq bir-bir barmağımızı sayaq. Qorxma, cavab ver. Birdən birə bilməyəcəksən ki, yavaş-yavaş öyrənəcəksən. Sayaq. 90. Ha? Ay, sağ ol. Deməli, bizim sol əlimizdə neçə barmaq oldu? 90. 90 dənə barmağımız var. Deməli, 50, 60, 70, 80, 90. Düzdür?
Evet, bizim sağ elimizdə. Sağ elimizdə neçə barmaq var? 5. Deməli 5. Sonra sayaq. 7 8 9. Deməli sağ elimizdə bizim 9 barmağımız var, düzdür? Sən mənə 5-i göstər. Ha, sağ ol. 2-nin üzərinə 2 gəl. 4. Sağ ol. 4-dən 3-ü çıxaq. Aferin. 1-in üzərinə 2 gələk. Yox, baş barmağı atmayaq, gözəlim. Baş barmağımız 5-dir axı bizim. Deməli, 2-nin üzərinə 1 gələk. 3. Ha, sağ ol. İşlədiyicən barmaqlar artıq avtomatik özü açılacaq. Barmaqları işlətdiyicən avtomatik özü açılacaq barmaqlar. 3-ün üzərinə 1 gələk. Barmaqlarda göstərək, yalnız barmaqda göstərək, qırağda saymayaq. Dörd. Dörddən dördü çıxaq. Dörd. Neçə çıxdı? Neçə etdi gözəlim? Sıfır. Aferin. Biz indi sıfırın üzərinə üç gələk. Sıfırın üstünə üç gələk. Üç. Üçü göstər mənə. Yalnız 3-ü göstər. Kameraya göstər. Aşağıdadır barmaqların. Ha, sağ ol. Biz 5-i aça bilmərik. Düzdür? 5-i açmayacaq. Biz belə göstərməyəcəyik. Bu 3 sayılmayacaq. Bu bizim sayılacaq 7 rəqəmimiz. Bu 3 sayıla bilməz. 3 yalnız belə və yaxud da hansı barmağınızı aça bilirsinizsə, həmin rəqəmi açırsan, amma 3 deyəndə 5-i açmırıq. 3-dən 2 çıxaq. 3, çıxaq 2-ni. Birinci 3-ü tutaq. 3-ü tutaq əlimizdə. 3-ü əlimizdə tutaq. Ay, sağ ol. Çıxaq 2-ni. 2-ni çıxaq. 3-dən. 3-ü tutaq. 3-ni çıxaq. 1. Aferin. 1. Başa düşdün gözəlim. Qaranlıq qalan nəsə oldu sənə? İnşallah gələn dərslərimizdə öyrədəcəm mən sizə. Qardaşlıqları keçdikcən, yəni o yəni 4 üstə gəl 5, 5 üstə gəl 6. Düzdür, bunlarda gələ bilmirik axı. Bizim barmaqlarımız hamısı çatmır. Ona görə də qardaşlıqları keçdikcən onları hamısını mənimsəyə biləcəksiniz. Yanındakı bacı cavab vermək istəyir? Təkrar etmək istəyir, yoxsa necə? Aha, çox gözəl, gözəlim. Sən tanıdın əllərini? Bizim indi sol əlimiz nə oldu? Tamam, 5. Sol əlimizi göstərək. Nə oldu sol əlimiz? 10-luqlar. Düzdür? 10-luqlar. 10-luqlarda 50-ni göstərək. 50-ni göstərək. Ay, sağ ol. 60. 60-ı göstərək. Yox. 60-ı göstərək, gözəlim. 50-ni yuxarı qaldır, aşağıda da görünmürək. Parmaqların görünmür. Aha, 60-ı göstər. O 50. İndi 60-ı göstər. Vay, sağ ol. 80-i göstər. 80-i göstərək. 80-i göstərək. Kamera donur. Görünmür. Aha. Ay, sağ ol. 90-ı alt. 90-ı. Yox, 5-liyi açaq.
Beşliği ata. Ellini ata. Varsa. Deməli bu 90'dır. Düzdür. Bizim deməli sol elimizde 90 parmak var. Doğrudur. Sol elimizde 90 parmak var. Düzdürler bizim başımızdadır. İndi mənə göstər 70'i. 70'i göstər, gözlerim. 70'i göstər. 70'i göstər, parmaqlarında bunu çekmişsin. At, birini de atı. Oldu 70. Gəl bir de biz sol elimizi tanıyaq. Sən mənə 50'ni göstər. 50'ni. 40'ı göstər. 40. 30. 10'u göstər. 10'u göstərək, gözəlim. 10'u göstərək. 10. Bax, 10. Aferin. Biz barmaqlarımızın sol elimizdeki barmaqların hamısını atsaq bizdə 90 olacaq. Biz öyrəndik axı. Deməli bizim barmağımızın biri 10'luqdur. 10'luq, 20'lik, 30'luq, 40'lıq. Bu isə 50'lik. Deməli bu 10'dur. 20'ni göstərək. Aferin. İndi keçək sağ əlimizə. Sağ əlimi at. Sağ əli. Ay, sağ ol. Sağ əldə 5 hansı idi? Deməli, bizim baş barmağımız 5 idi. Düzdür. Sonraki rəqəmləri bir-bir sayaq. 6, 7, 8, 9. Aferin. Deməli, bizim sağ əlimizdə 9 barmağımız var. İndi 4'dən 3 çıxdınlar mənə. 4'ü tut. Aferin. 2'nin üzerine 2 gəl. 4'dən 0 çıx. 4'dən 4 çıx. 4. Neçə elədi? 0. Aferin. 0'ın üzerine 2 gəl. 1 üstə gəl 3. 4. Aferin. Sən barmaqları tanıdın indi. Deməli, bizim sol əlimiz nə oldu? Sol əlimiz oldu nə? Onlar, düzdür. Sağ əlimiz oldu təkliklər. Deməli, sol əlimizdə var bizim 90 barmağımız, sağ əlimizdə var bizim 9 barmağımız. O bir yerdə bizim 99 dənə barmağımız var. İki əlimizin bir yerdə olanda 99 barmağımız var. Yüzlüklər başımızda. Başa düşdün gözəlim. İnşallah indi gələn dərslərdə qardaşlıqları da keçəndə barmaqlardan tez-tez istifadə etdikdə öyrənə biləcəksin. Yəni çaşmayacaqsan daha. Sonra kim cavab vermək istəyir? Nəsə sualı olan var mənə başqa? Qədirli Azad yazılıb burada. Səs at. Sual verim sənə. Bizim oldu deməli sol əlimiz nə oldu? Onluq. İki dənəsi birdən cavab verir. Biri səsini bağlayaq, birimiz cavab verək. Bağla, qoya cavab ver. Deməli, bizim sol əlimiz nə oldu? Bizim sol əlimiz. Aha. Onluqlar. Sol əlini göstər mənim. Sol əlində. Aferin. Sol əlində. Əlini göstər. Aha. Sonraki rəqəmləri say mənə.
60, 70, 80, 90. Ay, sağ ol. Deməli bizim sağ əlimizdə, sol əlimizdə neçə barmaq oldu? 90. Aferin. Mənə göstər, görüm. 20-ni göstər. 20-ni göstərək. Yox, sol əldə. Ay, sağ ol. 30-u göstər. 40-ı. 50. Ay, sağ ol. Aferin sənə. Biz bizim sağ əlimiz nə oldu? Təkliklər. Aferin. Sağ əlimizdə baş parmağı neçədir? 5. Ay, sağ ol. Sonrakı rəqəmləri sayaq. 6, 7, 8, 9. Ay, sağ ol. Deməli, indi mən sənə misal deyim. 1 üstə gəl 1. 2. Əlimizdə, yalnız əlimizdə. Sağ əlimizdə. Ay, sağ ol. 2-nin üzərinə 2 gələk. 4. 4-dən 4 çıxaq. 0. 0-ın üzərinə 3. 3. Aferin. 1-in üzərinə 2. 3. Ay, sağ ol. Sonra 3-dən 1 çıxmaq. 2. 2, düzdür. Sonra baxaq görə kimsə soruşmaq istəyir nəsə? Sualı olan var mənə başqa? Mən. Aha, gəl soruşum səndən də güzəlim bir də. Bizim indi sol əlimiz nə oldu? Onluq. Aferin, biz sağ əlimiz? Təklik. Doğrudur. Sol əlimizdə 50-ni göstərək. Aha, doğrudur. 60. 70. 80. 90. As parmağı. Ay, deməli, parmaqlarımızın hamısı atlandı olur 90. Düzdür. Bizim yüzdüklərimiz isə başımızda olabilir. İndi bizim sağ əlimizdəki rəqəmləri sayaq. 5, 6, 7, 8, 9. Aferin. 5-i göstər mənə. Ekranda göstər, qıraqdadır, gözəlim. Əlin qıraq, sağ ol. İndi işinin üzərinə 2 gəl. 2, 2-ni tut. Əlində 2-ni tut, 2. Yox, 2 tutaq, 2 tutaq, gözəlim, 5-i qətdə. Aa, sağ ol. 2-nin üzərinə 2 gəl. 4. Aferin. 4-dən 3 çıx. 1. Aferin. 1-dən 1 çıxaq. 1. 1-i tutaq. Çıxaq 1-i. 0. Aferin. 0-ın üzərinə 2 gələk. 2-ni açaq əlimizdə. 2. Aa, sağ ol, doğrudur. Deməli, bizim baş parmağımız neçə oldu? 5. Aferin sənə. Sonra çox gözəl, gözəlim, cavab verə bilirsən, öyrənmişsən sən artıq. Kiminsə başqa nəsə sualı var mı? Rəşad Kərimov əlini qaldırıb. Aylim, qardaşlıqlar nə deməkdir? Qardaşlıq var. Bizim deməli var 4 barmağımız, düzdür. Biz 5-i gəlmək istəyirik, 4-ün üzərinə 1 gəlmək istəyirik, düzdür. 4-ün üzərinə 1 gəlmək üçün biz 4-ü tez qatlayırıq və 5-i açacaq. Bir-birinə qardaşdılar. 6 ilə 4 qardaşdı, 4 ilə 6, 8 ilə 2 qardaşdı, 2 ilə 8, 7 ilə 3 qardaşdı. 5 ilə 5 qardaşdı,
Beşle beş kardeşli. Yani beşin üzerine beş gelmek istediyse beş katlı yazıp biz sol elimizde onluğa açacağız. Yani on edecek. Üzlü beş. Bilirik ki beşin üstüne beş gelende on elli. Üzerinde çalışsam da yüzden artık olduğu tarafı ikinci sınıftan, üçüncü sınıftan artık vurmanı. İkinci sınıfında yani başlığında yok. İkinci sınıfın ortalarında. Bilirik ki məktəb dərslərində artık orta sınıfın İkinci yarım ildən artıq başlayır vurma bölməni keçmək. İkinci, üçüncü siniflərdən sonraki siniflər vurma bölməni artıq biləcək. Toplama çıxmanı isə sözsüz onsuz da bilirlər. Toplama çıxmaya ehtiyac yoxdur. Uşaqlar üçün həftədə iki dəfə, böyüklər isə həftədə üç dəfə keçilir. Çünki uşaqların beyni tez yorulur. Çünki mental işlədiyəndə Həm sol, həm də sağ beyin cik eyni vaxtda işləyir. Yəni, bunlar asandır da 4 üstə gəl, 4 çıx 1 və yaxud da 2 üstə gəl 2. Bunlar asandır, bunları eləmək rahatdır. Amma sonraki rəqəmlər qalxdıqca çətinləşir deyə uşaqlar gec götürür, yəni tez yorulur. Ona görə də həftədə 2 dəfə uşaqlardır, 3 dəfə isə böyüklərdir. Böyüklər bir aya tam öyrənib, yəni vurma, bölmə, çıxma, üstə gəlməni tam öyrənib mənimsəyə bilir. Aha, oldu mənimə. Təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Dəyməz, çox sağ olun. Belə başqa sualı yoxdur. Olan yoxdursa, sağollaşaq sizlərlə. İnşallah gələn dərslərdə kimlər istəsə, mənə qrupda məlumat verəcək və yaxud da şəxsidə məlumat verəcək. Biz onlarla davam edəcək. Dərsimiz xoşunuza gəldi? Çox gözəl, çox gözəl, sevindim. Nadilə əl qaldırmışdı, nə deyəm? Çox sağ olun, təşəkkür minnətlər. Bəyənildimsə, nə gözəl mənə. Təşəkkürlər, çox sağ olun. İnşallah şəxsidə və yaxud da ki, qrupda mənə məlumat verərsiniz. Kimlər davam etmək istəyirsə, həmin insanlarla, uşaqlarımızla davam edəcək. Sizləri tanımağıma çox sevindim, çox xoş oldu. Təşəkkür edirəm. Sağ olun. Sağ olun.